dərdindəyən sözdür inşallah və sual verəcəm İslam aləminə buradan bu sözlə. Səhih Buxari 5-ci cil, səhifə 177, bab Qəzvət-i Xeybər, hədis 37. Bir burada deyil bu hədisin. İçin Səhih Müslim, Əhəd-Dəsənənin kitabları içində. Cil 3, səhif, hədis 1380. Cil 3, səhif, hədis 1380. Kitab-ı Cihad, bab-ı qovlu nəbi. Cihad kitabı Peyğəmbərin qovlu bab, Peyğəmbərin dedikləri bab. İki dənə yerdən eyni hədisin məzmunu səhifləyir. Cabir ibn-i Əbdüllah Ənsarinin xanım Zəhra sallallahu aleyhəm haqqın difa eləməsi. Çox qayşıdırım, diqqət edəyim bunu, bu rivayətə. Əbu Bəkir xilafətə gəlib əyləşəndən sonra Peyğəmbərin yanında, yerində bunu onun fəzilətində deyirlər. Deyirlər ki, Əbu Bəkir əyləşdi Peyğəmbərin yanında, dedi, ay canım, mən də belə oldu ki, Peyğəmbərin yerində əyləşdim, Peyğəmbərin qoynunda kimin haqqı var desin, mən ödeyim. Peyğəmbərin qoynunda kimin haqqı var desin, mən ödeyim. Məntiqə baxın, Peyğəmbər yəni kiməsə borcu gedir. Cabir ibn Əbdüllah ibn Ənsari qalxdı, dedi Ərabəkə, sağ ol. Mənə Peyğəmbər borcludur. Dedi, nə qədər borcludur? Dedi, Peyğəmbər mənə bir oğuz nüqud nəqd pula deyirlər. İndi qızıldır, gümüşdü bilmirəm, dinar dedin həmdi. Bir oğuz nəqd pul borcludur. Filan qədər nəqd nüqud yazır, nüqud nəqd pul borcludur Peyğəmbərlərə. Əbu Bəkir heç nə demədən, durdu, keçdi, indi pulu harda idi, Beytulmal harda idi. Doldurdu iki oğuzunda belə, gətirdi Cabir, aç ətəyi, köçdü Cabirin ətəyi. Cabir durdu, dedi Əbu Bəkir, niyə məndən dəlil, subut və şahid istəmədim? Axı, dedi, mən şahid gətirdim ki, Peyğəmbər mənə borcludur, sonra sən bu pulu verərdim. Əbu Bəkir dedi, Cabir, səndən şahid istəmək eyvdir. Sən o qədər əmin adamsan, inanılmış adamsan, səndən dəlil istəməyə mənzili eyvdir. Nöqsandır, şahid istəmək, sən dedinsə demək üzrün. Üzrün önlərdir, cəmaqdır. Dedi, ay cəmaq, bilin, mənim imanım o qədər yuxarıdır ki, mən Əlidən və Zəhradın imanlı olmuşam. Peyğəmbər qızından mən imanlı olmuşam. Dedilər, Cabir, böyük söz danışma. Dedi, mən demirəm, Əbu Bəkir deyir ki, Cabir, sən Zəhradan imanlısan. Dedi, harada dedi. Dedi, Zəhra, həmin Zəhra Peyğəmbərimizi gəldi bunun qarşısına. Dedi, fədəy mənim, dedi, get şahid subut gəldi. Fədəyin Zəhranın mülkü olmaqla dəlil subut şahid istədi. Amma mən deyirəm, Peyğəmbər mənə borcludur, məndən şahid və subut istəmir. Yenə hədisin yerini deyirəm. Səhih Buxari, cild 5, səhifə 177, bab-ı qəzvədə xeybər, hədis 37. Səhih Müslim, 1380-cı hədis, 3-cü cild, kitab-ı cihad, bab-ı qorun nə? Bir dənə də hadisəni qoyarız. Ay dünya, bunun barəsində düşün. Əl-Qamı Əmini Rəhmətullah Əleyhi, Allah ruhu şad edəsin, bizim Əl-Qədir kitabın yazan kişi. Bir gün əhl-i sünnə Əllamə Əminini Şam yeməyinə dəvət edirlər. Məhşur alimdir bilirsiniz. Əllamə Əmini etiraz edir, bu dəvətdən mən imtina edirəm. Niyə görə? Onlar çox israr edir. Əllamə Əmin rəhmətullah əleyh qəbul edir. Deyir, amma bu şərtlə sizin o Şam yeməyə dəvətinizi qəbul edirəm. Bu da odur ki, ancaq Şam yeməyə yazıq, bəhs eləməyir. Əllamə Əmin onların o qədər bəhs eləmişdi, deyir, amma bu gecə bəhs eləmişdi. Hə, nə qədər haqqı ispat eləmək olar. Onlar dedilər, yaxşı, qəbul edir ki, Şam yeməyində bəhs eləmək. Şam yeməyindən sonra orada 70-80 nəfər tarix yazır ki, Əhl-i Sünnə alimlərinin biri vardı, bir söz başladı, mübahisə üçün bir sual verdi ki, bəhs başlasın. Əllamə Əmin dedi ki, qərarlar yazır ki, mübahisə eləmək. Onlar yenə də dedilər ki,
təbərrük üçün məclis xeyirli olsun, gəl bir bəhs aparaq. Hərə bir hədis söyləsin, məclis nuranı olsun. Yaxşı, bəhs eləməyən hərə bir hədisdir. Və salam. Əlavə olaraq qeyd edək ki, orada olanların hamısı hədis hafizi idilər və hədis hafizi o kəsə deyirlər ki, minlərdən hədis əzbər olsun sinəsində. Belə bir alimlər məclis. Xülasa olaraq bir-bir hədis rivayət eləməyə başladılar. Növbət çatdı Əllamə Əmini Rəhmətullah Əliyə. Növbət çatdı onu dedim, mən bir hədis söyləyəcəm, amma şərtim var. O da budur ki, əvvəlcə bu hədisin möhtəbər və qeyri-möhtəbər olmağın deyəcəm. Mən hədisi deyirəm, təsdiq eləsin, möhtəbərdir, deyəcəm. Xeyr, təsdiq eləməsin, deyəcəm ki, mən də qəbul edəcəm ki, qeyri-möhtəbər. Əllamə Əmin deyir, yox, amma qəbul edəm, Əllamə Əmin deyir. Allahın Rəsulu buyurur ki, mən matəm. وَلَمْ يَعْرِفْ اِمَامَ زَمَانِهِ مَا تَمَيْتَتَنْ جَاهِلِيَ Hər kim ölə, öz zəmanəsinin imamını tanımaya ölə, ölüb cahiliyyət dövrünün ölüləri ki, o cəhalət dövrünün. Bu hədisi Peygamber deyir, hamısı 70-80 alim, hamısı dedir ki, deyil. Bu hədisi deyəndən sonra oradakıların hər birindən bu hədisin möhtəbər olması haqqında təsdiq aldı, hamı təsdiq elədi. Əlləmə Əmin dedi, bu halda ki, hamı sərisi təsdiq etdiniz, sizə bir sual verəcəm. Mən bu sualı Əlləmə Əmin dilindən verirəm bu dünyaya. Hanım Zəhranın qatillərin imam kimi qəbul edənlərə. Sualım budur ki, görəsən Fatimə-i Zəhra salamun əleyhə öz zəmanəsinin imamını tanımışdı, yaxud tanımışdı. Əgər tanımayıbsa, o zaman xanım Zəhra zəmanəsinin imamı kim olur? Deyin görün, xanım Zəhra tanıyır ya tanımıyır. Tanıyırsa zəmanəsinin imamı kimi, Peyğəmbərimizi kimi tanıyır. Bu sualdan sonra bütün məclisləri 15-20 dəqiqə sakit durdular və başları aşağı saldılar. Elə bil ki, bu sual cavab, bu suala cavab tapa bilmədilər. Bir-bir məclisi tərk etməyə başladılar. Öz-özlərindən deyinə-deyinə çıxırdılar. Bu sözü deyirdilər. Əgər desək ki, xanım Fatimə-i Zəhra öz zəmanə imamı tanımayıb, o zaman gələk qəbul edək ki, xanım Zəhra dünyadan kafir gedir. Axı Peyğəmbər ölür, kim bu dünyada öləndə, gedəndə zəmanəsinin imamını tanımasa, cahiliyyət dövrünün ölülər kimi, yəni kafir gedir dünyada. Desək ki, xanım Zəhra bu imamları zəmanəsinin imamını tanımayıbsa, onda gələk hökm edək ki, Peyğəmbərimizi kafir gedir bu dünyada, məazələdir. Amma haşa, Allaha fədən, nəuzu billah, onda alimlərin, amma belə olmayıb, xanım Zəhra, Peyğəmbər sizə necə hökm eləyəcək kafir gedir bu dünyada? Yox, əgər belə olmayıbsə, onda buyurur ki, xanım dünyada, yox, əgər desək ki, zəmanəsinin imamını tanıyıb, bəs necə deyək ki, zəmanəsinin imamı Əbu Bəkr o? Bu halda Buxari deyir, xanım Fatimə, Əbu Bəkirdən küsur və qəzərli gedir. Buxari qeyd edir ki, xanım Zəhra dünyadan gedir, Əbu Bəkirdən küsur. Sən deyirsən, zamanənin imamı Əbu Bəkirdir. Özündə deyirsən ki, Peyğəmbər deyib ki, zamanəsinin imamını tanımayan kafir ölür. Onda ya xanım Zəhra düzdür, ya Əbu Bəkir. Düzdür. İkisindən birinin düzlüyünə, ikisindən birinin səhvliyinə gəlir hökmədir. Buna görə Əleyhisselamın haqq imam olduğunu təsdiq edərək sakit qaldılar həmin məclisin alimləri və xəcalətli halda məclisdən çıxdılar. Allahım, sənə and edirəm xanım Zəhra salamun əleyhanın haqqına, xanım Zəhranın haqqın tanımağa dünya əhlinə fərasət inayət edir. Xanım Zəhranın haqqın dünyaya isbat edən anamızın zuhurunu təcil edər. Allah övrətlərimizi xanım Zəhranın şəfaətindən minnəsib eləmə. وَيْلٌ لِمَنْ زَعَلَ شُفَعَاءَهُ السَّمَاءَ Vay olsun o şəxsin halına ki, şəfaətçini özünə düşməli. Allah göndərib bir vasitə, mən onun vasitəsilə cənnətə gedəm, onu eləyirəm özümə düşməli. Məsələn, Allah orucluğu göndərib, orucluğu məni cənnətə aparsa, mən orucluğum, orucluğu məni aparıb cəhənnəmə. Mən üçün şəfaətçi kimi dəlik ki, Allah. Oruc tutmadığıma görə Allah məni cəhənnəmə. Allah cüməni göndərib, mən dünya işləri həmin gün təmin edəyim, cümə namazda işləri edəyim, cümə günün dünya günü yox, ahirət günü edəyim özüm üçün.
İşimi gözüm axtarım, cüməni su necə deyirlər, lazım yerində istifadə edəmirəm. Namaz gəlir, mənə şəfaət edəsin, namaz qılıram, namaz məni cəhənnəmə aparır. Allah xanım Zəhra sallallahu əleyhi və səlləm şəfaətçi göndərib, bəşər xanım Zəhranın özünü düşmən edib və şəfaətçinin əli ilə şəfaət olmaqdansa cəhənnəmə gedir. Mən xanım Zəhranın şəfaətindən cümə günü inşallah bir İmam-ı Baqir adamın geniş bir hədisini oxuyacağım Allah nəsib eləsə. Allah xanım Zəhranın cisim qılan qəbrini İmam-ı Zəhranın əliyinə